paytaxtda taksi tapmaq belə çətinləşib. Qiymətlər 60 manata yüksəlib. Ay maşallah, ay maşallah, bizim qədər fürsətçil adam, insanımız yer üzünə gəlməyib. Vallahi biz nadir tapıntılarıq. Bugün paytaxt Bakıda müşahidə olunan yağışlı və küləkli hava şəraiti nəqliyyat sisteminə də öz təsirini göstərib. Xüsusilə taksi xidmətlərində qiymətlərin kəskin şəkildə artdığı müşahidə olunur. Və Azpolitika xəbər verir ki, vətəndaşlar sosial şəbəkələrdə, müxtəlif taksi tətbiqlərində qiymət artımına dair narahatlıqlarını ifadə ediblər. Müşahidələrə əsasən ağır günlərdə 5-7 manat civarında olan qısa məsafəli taksi səfərləri bugün 20-25 manatdan başlayaraq daha yüksək qiymətlərlə təklif olunub. Sosial şəbəkə istifadəçiləri bəzi hallarda 3-5 manatlıq məsafə üçün 30 manata qədər ödəniş tələb olunduğunu bildirirlər. Hətta komfort kateqoriyalı taksilərdə qiymətlər 60 manata qədər yüksəlib. Vətəndaşlar həmçinin tələbat artdığından və əksər taksi sürücüləri riskli hava şəraitinə görə çıxmadığından taksi tapmaqda çətinlik yaşadıqlarını bildirirlər. Onlar qeyd edirlər ki, bir çox taksi sürücüsü 7-8 manatlıq sifarişləri qəbul etmədiyindən uzun müddətdə yolda qalmalı olurlar. Əziz tamaşaçılar, dediyim kimi insanımız, baxın, bu qədər fürsətçildir, bu qədər insaf adam, vicdan, vallahi harda qaldı? Nə yəni, bu qədərmi biz belə vicdansız olduq, bu qədərmi vicdanı kör olduq? Yəni, mən deyirəm, bayaq gələndə görürdüm yolda, insanlar hətta belə keçidlərdən keçə bilmirlər. Yəni, o peşəxod deyirik, piyada keçidindən keçməyə əziyyət çəkirlər. Su, asfaltın üstü ilə gedir, adamlar dizdən aşağı suyun içindədirlər. Yəni, kişisi, qadını dəxli yoxdur, hər kəsin şalvarından su süzülürdü. Yəni, bu qədərmi vicdanı kör olduq biz?